Bismillah və alhamdulillah və salatu və salamu alə Rasulillah. Əşhədu ən la ilahə illallah vəhdəhu la şərikə ləh və əşhədu ənnə Muhammədən əbduhu və rəsuluhu əmmə bəd. Cahiliyyə məsələlərindən 99-cu məsələ onların dünyaya heyranlıq baxışı ilə baxmalarıdır. Şeyx buyurur ki, dünya onların qəlbində çox əzəmətlidir. Yəni, dünyanın onların qəlbində əzəmətli olması, böyük olması, böyük bir yer alması. Necə ki, deyirlər ki, وَقَالُوا لَوْلَا نُزِّلَ هَذَا الْقُرْآنُ عَلَى رُجِلٍ مِنَ الْقَرْيَتَيْنِ عَظِيمٍ Zuhruf surəsinin 31-ci ayəsi. Onlar dedilər, məgər bu Qur'an iki şəhərdən olan böyük bir adama nazil edilməli deyildimi? Və Şeyx Salih Şərhdə buyurur ki, cahiliyyə məsələlərindən biri də odur ki, dünya onların qəlbində böyükdür, əzəmətlidir və o şəxs ki, kim ki onun dünyası var, dünyada şan şöhrəti var, malı pulu var, o da onların yanında əziz və hörmətlidir. Və kimin ki dünyası yoxdur, onların yanında zəlildir, alçaqdır. Hətta peyğəmbərlikdə belə, hansı ki peyğəmbərlik Allah subhanahu və ta'alanın ixtiyarıdır. Onlar elə görürlər ki, yəni elə etiqad edirlər ki, peyğəmbərlik varlılarda olmalıdır, kasıblarda olmalı deyil. Və deyirlər ki, Allah Taala bu Əbu Talibin yetimindən başqasını tapmadı ki, onu elə deyilə peyğəmbər. Yəni qəsdləri də peyğəmbər sallallahu əleyhi və səlləm idi. Və dedilər ki, və qalu ləvla nuzila hazal qur'an ala rajulin min al-qaryatayn. Dedilər ki, məgər bu Qur'an iki şəhərdən olan böyük bir adama nazil edilməli deyildimi? Yəni, iki şəhərdən, yəni biri Məkkədir, biri də Taifdir və o böyük kişi də hansı ki, deyirlər ki, böyük bir adama nazil edilməli deyildimi? Ya Həbib bin Amr Səqafidir, ya Əl-Vəlid bin Muğirədir Məkkədə. Ya Həbib bin Amr Səqafidir və deyilir ki, Urva bin Məsuddur Taifdə. Və onlar deyirlər ki, əgər peyğəmbərlikdir, bu iki kişidən birində olsaydı, peyğəmbərliyə daha layiq olardı. Amma peyğəmbərlik getsin yetimin kasıbın birində olsun, o da Muhammed sallallahu aleyhi və səlləmdir, onlara görə bu, yaraşmaz bir şeydir. Çünki onlarda əsas şey nədir? Dünyadır, varlılardır. Və Allah subhanahu və teala da buyurur ki, Əhum yəqsimunə rəhmətə rabbik Zuhruf surəsinin 32-ci ayəsi. Allah təala buyurur ki, məyər sənin Rəbbinin mərhəmətini, rəhmətini, peyğəmbərliyini onlar mı paylaşdırırlar? Yəni, onlar Allah subhanahu və teala'nın işlərinə qarışırlar. Və istəyirlər ki, Allahın rəhmətini paylaşdırsınlar. Allah subhanahu taalanın bölməsi ilə, paylaşması ilə razı qalmırlar. Allahın paylaşmasına sevinmirlər. Və Allah subhanahu taala buyurur ki, Allahu ə'ləmu həythu yəcəlu risalətə. Ənam surəsinin 124-cü ayəsi. Allah peyğəmbərliyi hara, kimə göndərəcəyini özü daha yaxşı bilir. Yəni, bu da 99-cu məsələ idi, hansı ki, dünyanın və dünya əhlinin, varlıların onların gözlərində böyük olması, qəlblərində əzəmətli olması idi. Subhanək Allahümə və bəhəmdik, əşhədu və lə iləhə illə ənd, əstəqfirukə və ətubu iləyik. Qalə fəbi'izzətikə ləuviyənəhum əcməin, illə ibadəkə minhumul muxnasin.